ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا ما يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله صلوات الله وسلامه عليه وعلى اله وصحبه اجمعين bugün 3 esasın ondan ikinci dərsimizə başlayırıq və kitabın müəllifi Şeyx Übeyd el-Cabiri Allah onu qorusun sözünə başlayaraq buyurur. Qal el-musannif rahimahullah malif yəni Şeyx Mühammad ibn Abdülvahab Allah ona rəhmət eləsin demişdir. Vaddalilu qavluhu taala Bismillahirrahmanirrahim Və al-asr innal insana lafi xusrilla zine amanu ve amilussalihati ve tawasaw bil haqqi ve tawasaw bis sabr. Demək, müəllif dəlil gətirir keçən dəfəki keçdiğimiz 4 məsələyə. Bu 4 məsələni biz bilməliyik. Hansıları idi? Elm, əmel, dəvət və səbir. Bu 4 məsələyə dəlil də Əsr surəsidir və əsr surəsini gətirir və şeyx sonra şeyx Əbəd şərhlə başlayaraq deyir: "Nəti ilə surətil-kərimə və o höyə qəulu təala vəl-əsr inən-insanə läfī xusr illəlləzīn əmənū və əmils-sālihāti və təvəṣəbəl-həqqi və təvəṣəbəssəmr." Və deyir ki, bu surəyə gəlirik, bu hörmətli, kərim olan surəyə gəlirik. Və bu hansı surətdir? Allah Taalanın bu sözüdür ki: Əsrə and olsun, həqiqətən insan xüsran içində, yəni ziyan içindədir. Yalnız iman edib, yaxşı əməllər görüb, bir-birlərinə haqqı tövsiyə edib və bir-birlərinə səbri tövsiyə edənlərdən başqa Bu üslub yəni bu üslub ərəb dilində and üslubu adlanır. Yəni and içməyi fikirləşirsə Allah Teala burada and içir. Və misluhu və leyli və şəmse. Və buna misal olaraq da başqa ayələri gətirmək olar ki, Allah Teala deyir ki, gecəyə and olsun, günəşə and olsun. Necə ki, Əsr surəsində deyir, Əsrə and olsun. والقسم من الله عز وجل بمخلوقاته كثير في القران قران كريمده الله taalanın öz məxluqlarına and içməsi çoxdur. واللله ان يقسم بما شاء من مخلوقاته الله taala öz məxluqlarından, öz yaradıtdıqlarından istədiyinə and içə bilər. تشريفا للمقسم به او تنبيها على عظم شانه Və bu da nə deməkdir? Nəyə ki Allah Taala and içir, o məxluq demək şərəflidir. Yəni onun şərəfli olduğunu bildirmək istir və ya onun şəhninin böyük olduğunu gö göstərmək istir. Yəni Allah Taala hər hər məxluqata, hər məxluqa and içmir. Yalnız şərəfli, əzəmətli olan məxluqları and içir. Necə ki əsr, necə ki gecə, günəş və s. Amma al-makhluqu fa la yahillu lahu al-qasamu bighayrillahi azza wa jall. Dedik ki, Allah Teala məxluqlara and içə bilər. Çünki öz məxluqlarıdır. Onları and içə bilər, lakin məxluq özü isə, yəni insan ona Allahdan başqasına and içmə icazəli deyil, halal deyil li qaulih sallallahu alayhi ve sallam men halafa bi geyrillahi faqad kefra au eshrak chunki peyğamber sallallahu alayhi ve sallam buyurub kim allahdan qeyrisine and içərsə o küfür və ya şirk etmişdir va huruful qesmi 3tun ve hiye al vavu ve t-u ve al ba laarab dilinde and içmək üçün istifadə olunan hərflər 3dür vav t və b. Vəl-bə yecbu iqtranəhā bil-fi'li mutaqaddiman 'alayhā aw muta'akhiran 'anhā. Bə hərfi, yəni bunu ərəb dili öyrənənlərə maraqlıdır, faydalıdır. Yəni bə hərfi, hansı ki and hərflərindən biridir. Əgər bə hərfi ilə and içmək istəyirsənsə, yəni billahi demək istəyirsənsə, onda onu ya, onu feil ilə deməlsən. Ya feil ondan qabaq olmalıdı ya da ondan sonra. Uqsimu billahi au billahi uqsimu. Ahlifu billahi au billahi ahlifu. Yəni görürsüz burada uqsimu feildir, and içirəm, yəni billahi sonra gəlir. Və ya billahi ni birinci deyirsən, sonra uqsimu deyirsən. Həmçinin də ahlifu da eyni mənada və eyni tərzdə. Və əməl vav və tao fə inəhu la yəştarətu lehuma zəlik ancaq vavla ta isə and içəndə vav hərfi ilə və ya ta hərfinin tərifi nəsfəd eliyəndə feilin orada olması vacib deyil şərt deyil təllahi hə də varədə fil quranil kərimi kəsiran fə şeyx də deyir ki təllahi andı quranikərimdə bir çox yerdə varid olmuşdur yəni vallahi ni biz bilirik hətta bizim dilimizdə də istifadə edirik. Ən çox istifadə olunan forma vav hərfi ilədir. Yəni vallahi, lakin həmçinin təllahi də istifadə olunur. Və buna misallar çoxdur əslində. Birini deyə bilərik ki, Allah Taala buyurur: "Təllahi in kunnə lafi dalalin mubin." Cəhənnəm əhli qiyamət günü deyəcək ki, "Allaha and olsun ki, həqiqətən biz açıq-aydın zəlalət içərisində idik." aydınlı görürsüz təvlahib deyir. Və sonra da davam eləyərək şeyx deyir ki, walumu walmuqsamu bihi fi hadihi surati al-kalimati huwa al-asr. Bu ayədə, bu surədə and içilən məxluq əsrdir. Wa ma al-asru allazi aqsama Allahu bihi huna? Bəs Allahın burada and içdiyi əsər nədir? Hal huwa al-waqt al-ma'ruf min nihayat waqt al-dhuhr hatta al-maghrib aw huwa al-dahr kulluh. Dir bu asr deyəndə, yəni bizim tanıdığımız məruf olan, məşhur olan əsrdir. Yəni zöhrün namazının çıxdığından məğrib namazının girdiyi vaxta qədər olan vaxtdır. Əsr namazının vaxtıdır bu. Yoxsa ki bütün zamanə deyilir çünki əsər həm də bütün zamana deyilir yəni zaman mənasındadır. Yecuzu haza və haza hər ikisi icazəlidir. Wa bi kullin min al-qavlain qala taifatan min ahli al-ilm. Yəni alimlər həm bunu da deyən olub, bunu da deyən olub. Hər iki qövli, hər iki rəyi deyən alimlər olub. Fa lanzur ma sirr al-qasmi vel elm inda allah deyir ki gelin baxaq görüm bu andın sirri nədir və elm isə Allah qatındadır fa in kana al asr ha hona o vaqtul ma'ruf fa in fihi salatu al asr deyir ki əgər burada andıçılan əsr yəni bizim tanıdığımız Yəni əsr namazının vaxtından gedirsə, söhbət yəni gün ərzində olan bir neçə saatdan gedirsə, onda deyir bu vaxtda, yəni bu vaxta ilə seçilir. Bu vaxtın sirri nədir? Bu vaxtda əsr namazı var. Wa hiya ahadul bardin. Və o əsr namazı iki soyuqdan biridir. İki soyuqdan biri niyə görə deyir? Çünki ə, Abu Musa al-Ash'ari Allah ondan razı olsun, onun rivayet etdiyi hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mən sallal al-bardeyni daxala al-cənnə." Kim iki soyuğu qılarsa, cənnətə girər. Və burada iki soyuq yəni fəcər namazı, süb namazı və əsər namazıdır. O da nə üçün? Çünki fəcər namazı gecənin ən soyuq vaxtında qılınır. Əsər isə, əsər namazı isə gündüzün ən sərin vaxtında qılınır. Adı da ona görə də peyğəmbər sallallahu əleyhi və səlləm onlara al-bardeyn, yəni iki soyuq demişdi. Və hədisdə görürsüz ki, kim bunları qılarsa, yəni qılarsa daimi şəkildə qılarsa, ona mühafizə eləyərsə, düzgün şəkildə qılarsa, cənnətə girəcək. Və bu da bu iki namazın əhəmiyyətini, əzəmətini, şərəfini bildirir. Vahiya salatul wusta, həmçinin əsr namazı şəxliyir ki, nədir? Orta namazdır. Çünki Allah Taala nə buyurur? Hafidu ala salawati was salatil wusta. Yəni namazlara, xüsusən də orta namaza, yəni orta namazı mühafizə edin. Yəni onu daim vaxtı vaxtında lazım olduğu şəkildə qılın. Bütün namazları və ələxusda orta namazı. Və burada şeyxdir ki, orta namaz və bu bir çox alimin rəyi idi ki, burada orta namaz deyiləndə məs əsr namazı nəzərdə tutulur. Yəni bu rəyi götürsək ki, bu ayədə vəl asr deyir Allah təala, əsrə and olsun. Yəni bu rəyi götürsək ki, burdakı əsr bizim bildiyimiz gün ərzindəki bir neçə saat əsr namazının vaxtıdır. Bu doğurdan da şərəfli, əzəmətli bir vaxtdır, çünki bunda əsr namazı var. Və əsr namazında fəzilətlərindən ikisini qeyd elədi ki, birincisi onu qılan cənnətə düşər, ikincisi də nədir? Onu mühafizə eləməyi xüsusi olaraq Allah Taala qeyd eləyib. Ondan sonra Şeyx davam edir və deyir ki, "Vel halifu ba'da salat al-asr khatir" İndi 3-cü xüsusiyyətini gətirir. Əsr namazının deyir ki, əsr namazından sonra and içmək təhlükəli bir şeydir. Li hadisi Əbi Hüreirə rəziyallahu anhu ani Nəbi sallallahu alayhi və sallam, ənəhu qal: "3 nəfər olub ki, Allah qiyamət günündə onlarla danışmır və onlara baxmır." V zikra minhum və rəculun halafa alə yəminin kəzibətin ba'da al-asr liqtat'a biha mal rajulin muslim. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm Abu Hurayranın Allah narazı olsun rəvayət elədiyi hədisdə deyir ki, üç kəs vardır ki, Allah Taala qiyamət günü onlarla danışmayacaq və onlara baxmayacaq. Və onlardan da biri kimi qeyd eləyir. O kişi ki, əsirdən sonra yalandan and içir. Yalandan and içir ki, başqa bir müsəlman kişinin malını əldə eləsin. Malını yəni ələ keçirtsin. Aydındır? Yəni üç kəs var ki, Allah təal onlara onları, onları dindirməyəcək, onlara baxmayacaq Qiyamət günü. Onlardan da biri hansıdır? Əsirdən sonra müsəlman qardaşının malını ələ keçirtmək üçün yalançı and içən. Wa hada al-waqtu azim. Bu vaqt əzəmətli bir vaxtdır əsər vaxtı və huwa min ashraf al-awqat bu vaxtların ən şərəflilərindəndir və salatul asrə qadja al-hasu alayha bi bayani fadhliha və al-tahzir min tarkiha aw tawfitiha deyir ki və əsər namazı onu ona gılmağa rəğbətləndirmək iki yolla gəlir birincisi onun fəzilətinin dəyanı ilə. Yəni Quran sünnəyə baxsaq görəcəyik ki, bir çox dəlillər var ki, Əsr surəsi fəzilətlidir. Və ikinci də ikinci yolda nədir? Onu tərk edən, tərk etməkdən, onu vaxtını keçirtməklə, onu ötürməkdən çəkindirmək var. Yəni baxsaq sünnəyə görəcəksiniz ki, nə qədər hədis var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ümmətini Əsr namazına qarşı səhlənkarlıq etməkdən, əsr namazının vaxtını keçirtməkdən, onu qılmamaqdan təhsir eləyir, çəkindirir, qadağa eləyir. Fəminəl əvvəl birincidən, yəni birinci hansı idi? Əsr surəsinin fəzilətinin bəyanı. Əncərir ibn Abdillə al-Bəcəli rəziyallahu anhü qald Cərir ibn Abdulla al-Bəcəlinin hədisidir ki, o belə demişdi: Könə ində Rasulullah sallallahu əleyhi və səlləm. Biz Allah Rəsulunun yanında idik. Fenalara ilal qamali leylətel bədr. V bədr gecəsi, bədr hansıdır? Hər ayın Hicranın 14-cü 15-ci gecəsidir. O vaxt ki ay bədrləşir, tam yumru tam vəziyyətini alır. V və Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələri ilə bərabər olanda həmin vaxt bədr gecəsi aya baxır fəqal və deyir innakum seterauna rabbakum kema taruna al-qamara laylat al-badr deyirsiz rabbimizi bədr gecəsi ayı gördüyünüz kimi görəcəksiniz bu hədsin birinci hissəsidir yəni bu nəyi bildirir qiyamət günü möminlərin Allahı görməsinin dəlildir açıq-aydın dəlildir özü də elə-belə görmə yox necəki Bədr gecəsi, bədr gecəsi yenə deyirəm, ayın tam şəkildə olmasıdır ki, onu hər kəs görür. Çox aydın görünür. Yəni bir günlü ay deyil, iki günlü ay deyil ki, kiçiyi olsun, gözdən qaçsın. Aydındır. Necə ki ay bədr gecəsində açıq aydın şəkildə hamı görür, həmçinin Allah Taala onu da qiyamət günü möminlər açıq aydın şəkildə heç bir çətinlik çəkmədən görəcəklər. Və indi hədisin ikinci tərəfinə baxın. Bizə lazım olan hissəsi bu mövzuda budur. Fəyin istata'tum an la tuğlabu ala salatin qabla tulu'i şemsi və salatin qabla ghurubiha fa'fəlu. Bədiir ki, əgər günəşin çıxmağından qabaq olan və günəşin batmasından qabaq olan namazlara Yəni onlar barədə məğlub olmaya bilirsizsə bunu edin. Yəni onlar barədə məğlub olmaya bilirsizsən, yəni nə deməydi? Yəni məğlub olmaq nədir? Namazdan məğlub olmaq, yəni namaza ə, görə məğlub olmaq. Yəni ki yatıb qalmamaq. Yəni məğlub olmamaq, yatıb qalmamaq, nə səbir iş ondan yayındırmasın səni. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm demək istəyir ki, Yəni sənə heç bir şey e, deməyəm. Günəşin çıxmağından əvvəl olan namaza namazı, yəni hansı namazdır? O? Fəcr namazı, sübh namazı və günəşin batmasından əvvəl olan namaz, o da hansı namazdır? Əsr namazı. Bu iki namazı qılmağa sənə heç bir şey mane olmasın. Aydındır, hərsin mənasıdır budur. الشااهد منه صلاه قبل غروبها اي غروب الشمس وهي صلاه العصر باqa dediğim kimi burada bize lazım olan hissə odur ki gün batmamışdan qabaq olan namaz və bu da hansı namazdır əsr namazıdır və hadis يدل على امرين bu hadis iki şeyə dəlalet eləyir el avalu isbat ru'yatul mu'minin rabbuhum yawm al qiyamah birincisi Qiyamət günü möminlərin rəblərini görməsi. Əs-sani fəzli salatəs-sübh vəl-asr. İkinci isə sübh və əsr namazının fəziləti. Bu 1-ci dəlili idi, 1-ci hədis idi ki, əsr namazı ən fəziletli namazlardandır. Və min zəlikum məcəa fi l-hədisi s-sahih. Həmçinin ikinci bir həlsə gətirir sahih hədisi ki, əنه لما شغل المشركون النبي صلى الله عليه وسلم عن صلاه العصر يوم الخندق قال او zaman ki müşriklər peyğəmbər sallallahu alayhi ve sellem xəndək günü əsr namazını qılmağa mane oldular yəni başları peyğəmbər sallallahu alayhi ve sellemin başı müşriklərə qarışdı xəndək günü və əsr namazının vaxtı vaxtını ötürürdü qala peyğəmbər dedi şəğalunə anəssalətə vusṭa ṣalātəl-ʿaṣr dedi onlar bizi ortanamazdan əsər namazından yayındırdılar. Görürsüz burada ortanamaz adlandırır. Əsər namazı da bayaq da ayanı oxuduq ki, Peyğəmbər Allah Taala xüsusi olaraq orta namazı qılmağı ona səhlənkarlıq etməməyi Quran-ı Kərimdə bizə təqsirir. Və minəssani və o təhdirir min tərkəha və təvfitihə. 2-ci növ dəlillər isə, yəni 2-ci növ bayaq dedik ki, o hədislər ki, o dəlillər ki, bizə əsl namazını qaçırmağı qadağan eləyir. Qəulu sallallahu alayhi və sallam: "Mən təraka salatəl-əsri faqad habita amaluh." Peyğəmbər sallallahu alayhi və sallam buyurub ki, kim əsr namazını tərk eləyərsə, qılmazsa onun əməli batil olar. Görünnə böyük bir cəzadır. Və həzrə sallallahu əleyhi və səlləm minə təhavvün fiha, hətta yafuta vaqtıha, mən fətatəhu salatul asr, fəkənnə ma gutra ələ huwa malə. Başqa bir hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm əsr namazını çıxana qədər səhlənkarlıq eləyib onu qılmamaqdan çəkindirir və buyurur ki kim əsr namazını ötürərsə, keçirərsə, sanki ailəsini və malını itirir. Təsəvvür edin, əsr namazını qılmayan, onu vaxtını keçirən sanki ailəsini və malını itirmiş kimidir. Hansımız namazı qılmasaq vaxtını ötürsək bunu hiss edirik ki, sanki biz ailəmizi və malımızı itirmişik. Amma əslində belə olmalıdı, çünki Peyğəmbər sallallahu əleyhi və səlləm bunu bizə bildirib. Wa in kana al-muqsamu bihi dahr. Deməli bu burayca danışdıqlarımız birinci rəyə aid idi ki, Allah təala əsrə and içir və bəzi alimlər deyirlər ki, burada əsr bizim bildiyimiz əsr namazının vaxtıdır. Bu aydındır. İndi ikincini gətirir ki, əgər burdakı əsr andicilən əsird. Bunun mənası ümumən zamandırsa, yəni bütün zaman, dəhr. Fə inna fih min ajayi bi sun'illah wa azimi taqdirih ma yubhiru al-uqul, ma yubhiru al-uqul. Deyir ki, bu halda da, yəni bu da mümkündür, çünki zamanda nələr var? Allah Taala'nın yaratdığı yaratdıqlarının Allah təalanın təqdir elədikləri elədiklərinin, yəni məzahiri var. Yəni sən zamanda görən nələr baş verməyib. Hansı ki, ağılları qarışdırır, heyrətə gətirir. Fa innahu fil asr allazi huwa azamanu kulluhu aw dahru kulluhu yuhyil lahu wayumit. Bu əsrdə, yəni zaman mənasında, ümumən zaman mənasında olan əsrdə Görün nələr baş verir. Allah Taala yaşadır. Yəni dirildir, həyat verir, həmçinin öldürür. Və yəxfiḍu və yərfa. Aşağı salır və qaldırır. Yəni kimlər isə aşağı salır, kimlər isə qaldırır, kimlər isə dirildir, kimlər isə öldürür. Və yu'izu və yuzil. Kimlər isə izzətləndirir, kimlər isə zəlliləyir. Və yu'ti və yəmnə kimlərə sə verir, kimlərdənsa alır, vermir. Vafihi taba'un nubuwati ala al-bashar. Həmçinin zamanda nələr baş verir? Peyğəmbərliklərin davamlı şəkildə gəlməsi. Görün nə qədər peyğəmbərlər gəlib bəşərə zaman içində. Vadalikə khayrun azim. Və bu böyük bir xeyirdir. Aydınlığı, yəni ikinci mənada mümkündür, çünki bu da əzəmətlidir. Yəni zaman əzəmətli bir şeydir. Görün bu zamanda nələr baş verib. Allah Taala buna da and içə bilər. ﻭﺍﻟﻘﺴﻢ ﻻﺑﺪ ﻟﻪ ﻣﻦ ﺟﻮﺍﺏ ﺇﻣﺎ ﺿﺎﻫﺮ ﻭﺇﻣﺎ ﻣﻘﺪﺭ. Fə ma cavabul qəsmi hünə? Sordu şeyx, deyir ki, anddığın cavabı olmalıdı. Yəni ərəb dilində əg and varsa onun cavabı da olmalıdı. O cavab ya zahirdə ola bilər, görünəvlər cümlədə oxuna bilər ya da təqdirdə ol, ola bilər. Yəni görünməyə bilər, lakin biz onu ağlımızda nəzərdə tuturuq ki, bunun cavabı budur. Və deyir ki, burda bu ayədə anın cavabı nədir? Yəni əsrə and olsun. Nə? Sonra nə? Aydındı? Və dey Allahutaala-nın sözünü gətiririk. İnnal insana lafi xusr. Heycə insan xüsran, itki ziyan içindədir. Bu Nədir? Həmin o, Allah'a and olsun. E, Vel asri e, andının cavabıdır. Hakəm Allahu subhanahu wa taala bi khusr jamii'il insan illa man istusnia ba'd. Və bu ayədə Allah Taala istisn ondan sonra istisna etdiklərindən başqa bütün insanların e, ziyan içində olduğunu bildirir inna al-insana la fi khusr wal insan yuradu bihil jins innal insana ay umum al-jins umum al-insan wa burda insan, insan deyende insan cinsi nazerde tutulur yani umumiy insan yani insanlar insanliq la fi khusr wa huwa didd al-ribh khusr khusran ziyan itki nedir qazancin aksidir هذا العموم استثنى الله عز وجل منه من اتصف باربع الصفات. ببو عموميدə ümumi sözdən ümumilikdə insanlığın insanların itki ziyan içərisində olmasından Allah taala 4 sinif insanı istisna eləyir. Yəni bu 4 sinif insandan başqa hər kəs nədir? xüsran içindədir. و هذه الصفات هي. Bu 4 sifat, yəni 4 vəsifli, 4 sinif insan ki, bunlar istisnadır. Bunlar kimlərdir? Əl-uula al-iman, əs-saniya al-amal us-salih, əs-salisa at-tavaṣub al-haqq, ar-rabi'a at-tavaṣub as-sabr. O kəslərdir ki, onlarda bu 4 sifat var. O 4 vəsif var. Onlardan birincisi iman, ikincisi salih əmel, üçüncüsü haqqı bir-birinə tövsiyə etmək. 4-üncüsü səbri bir-birinə tövsiyə etmək. Bu ayədə əsl surədə əslində açıq-aydındır. İndi Şeyx bu barədə danışacaq. Əуələl məusufuna bi-sıfətil-arbaə humun-nâcûnun minəl-xusrâ. Deyir ki, ziyandan, xüsurandan necat tapmışlar, qurtulmuşlar. Bu dörd sifətlə, bu dörd vəsflə vəsflənən insanlardır. Wal-murâdu tətbiqü vezh-i dalalata min as-sura ala al-masail al-arba. Fa al-sheykh zekara arba masail wastadalla alayha bi hadhihi as-sura. Fama vezh-i istishhad? Va deyir ki indi burada bizə bizim istəyimiz nədir? Görək ki bu surə bizim əvvəldə dediyimiz 4 məsələyə necə dəlalət eləyir. Yəni şeyx 4 məsələ bizə çəkdi, sıraladı. Dedi ki, vacibdir ki, bu 4 məsələni biz bilək. Onlar hansı idi? Elm, əməl, dəvət, səbir. Və bu surəni dəlil gətirdi ki, buna dəlil Əsr surəsidir. Yaxşı. İndi hardan bilək ki, bu necə dəlildir buna? Bunun şahidi nədir? Enden el-ilmu vel-amalu bihi wad-da'watu ilayhi was-sabr ala al-adafi. Fashahidul ilmi alədi o mərifətullah və mərifət nəbi və mərifətülislam bilədilə el iman demək 4 məsələni bayaq saydıq onlardan birincisi elmidir. elm idi elmə burada nə dəlalət eləyir bu surədə elm də biz dedik nədir allahı bilmək tanımaq peyğəmbərini tanımaq və islam dinini ədəlləri ilə ə, dəlilləri ilə bilmək tanımaq buna dəlalət eləyən bu surədə nədir imandır. Çünki istisna eləyəndə nədi? nə dedi? illəlləzîna âmanu. O kəslərdən başqa ki, yəni həqiqətən insan ziyan içindədir kimlərdən başqa o kəslərdən başqa, başqa ki, bir iman etdilər, iman ediblər. Demək, elmə dəlil burda imandır. Və vecuhu zâlika, yaxşı bu necədir? Bu necə izah olunur? Necə iman elmə dəlil ola bilər? أن الإيمان في اللغة التصديق çünkü iman ərəb dilində lüğətin özündə şərh mənasını demir, yəni dil dilçilik baxımından mənası təsdiqdir. Təsdiq etməkdir. O fil istilah, istilahda isə yəni ə, termin olaraq mənası isə iman nədir? Huva qaulun bil lisan wa iqadun bil qalbi wa amlun bil jawarih. İman illa demək qəlblə etiqad etmək və əzalarla da əzarlarla əməl etməkdir. Yazidu biṭā'ati və yənqusu bil ma'siyə. İman itayətlə artılır, Allaha itayət etdikcə iman artır. Allaha asilik etdikcə, günah etdikcəsə iman azalır. Və hāda huva tamāmul ilmi billahi və binabiyhi və bidīnihi. Və bu da Allahı, onun peyğəmbərini və dinini bilməyin kamil formasıdır. Al-mesələtü saniyyə al-amal. Dəliil və dəliluhā və amilü's-sālihāt. İkinci məsələ demişdik ki, əməldir və bunun dəlili nədir? Əsr surəsində Allah təala buyurur ki, "İlləzîne əmənū və amilü's-sālihāt." Əl-okəslərdən başqa ki, iman edirlər. İmanı dedik ki, bu elmə də əlalət eləyir və ikinci dənədir və salih əməllər görürlər. Görürsüz əməl, əməl görmək. Bu ikinci məsələyə dəlildir. Əbabitul əməli əs-salih hiwa ma təvaffər fihi l-ixlasu lillahi və l-mutəbəətə li-rasulillahi sallallahu alayhi və sallam bəs salih əməlin qaydası nədir? Hansı əməl salih əməl sayılır? O əməldə ki, keçən dəfə dediyimiz kimi iki şərt var. Birincisi Allah'a ixlaslı olmalıdır o əməl yalnız Allah üçün olmalıdır. İkincisi də peyğəmbər sallallahu əleyhi və sallama təbiçlik olmalıdır o əməldə. Yəni peyğəmbər sallallahu səmməsin sünnəsinə uyğun olmalıdır. Fəbənə bihaza annahu leysa kullu amelin salih. Və burdan da nə çıxır? Hər bir əməl salih əməl deyil. Yəni o əməldə ixlas yoxdursa, o salih əməl deyil. O əməldə mütəbəə, peyğəmbər həzranın təbiətcili yoxdursa, o salih əməl deyil. Aydındır? Və məsələtu sâlihə 3-cü məsələ: Şəhiduhu və təvâsəv bil haqq. 3-cü məsələmiz nə idi? Dəvət idi və bunun da dəlili Əsr surəsində Allah Taala bu sözüdür ki, kimik istisna eləmişdi ziyandan. Orda deyir ki onlar hazırlar ki bir-birlərinə haqqı tövsiyə edirlər. Ayusu ba'duhum ba'da bil haqq. Yəni bir-birlərinə haqqı tövsiyə edirlər, nəsihət edirlər. Wal haqq yu'rafu min al-kitab wa's-sunnah wa və ijma'i s-sələf is-salihi min as-sahabati wa a'immatit-təbi'in wa man ba'dahum. Yaxşı haqqı tövsiyə edirlər. Biz bir-birimizə haqqı tövsiyə etməliyik. Bəs bu haqq hardan götürülür? Nə bilək ki bu haqqdır? Haqq kitabdan, yəni Qurandan, sünnədən və həmçinin sələf-salihin icmasından götürülür. Sələf-salihtə kimdir? Sahabələr, tabinlərdən olan imamlar və onlardan sonra olan imamlar. Bunlar sələf-salih sayılır. فليس الحق في أفكار البشر ومناهج البشر، هاك بشرين إنسان صنّارن فكر لارندا، ونّارن منهج ديل. دا. دا دا دا. لأن كل فرقة من الثلاثة والسبعين تدّعي أن عملها الحق، شنكي هاريت مش فرقة، أوز آمالين هاك كولدون والتي قام الدليل على حقية عملها فرقة واحدة فقط. Lakin biz yalnız bir firqa var ki, onların əməlinin haqq olduğuna dəlil var. Qalanların yoxdur, dəlil yoxdur. Yalnız biri birinin əməli salihdir, əməli haqqdır. Əməl Amma 172 firqa, fa əməli batıldır. Qalan 72 firqənin isə əməli haqq deyil, batıldır. Wa in kana yujadu 'indaha shay'un -şey min al-haqq. Onların hər birində Hansızsa bir kiçik bir haqq olsa belə. Yəni biz deyəndə ki, 72 az, azmış firqə batildi, onlarda haqq yoxdur. Əməl əməlləri onların batildi. O deməyə bil ki, onlarda heç haqq yoxdur. Yəni ola bilər ha, ha, hansızsa bir məsələdə, hansızsa bir cüz-cüz'i bir şeydə haqq olsun. Söhbət gedir ki, ümumən o 72 firqə nədir? Batildi. Fəmən min firqətin min əsneteyn və 72 firqə illa amalha fihi shay şey, lakin al firqah anajiyah wa al ta'ifah al mansurah amalha kulluhu haqq deyir ki ele bir 72 firqada ele biri yoxdur ki onun əməlində hansısa bir haqq olmasin lakin qurtulmus firqa yani al firqah anajiyah hamcinin nasr olunmus komek olunmus taifa bunlar hamisi ehlusunla adlarındandir və hədislərdə keçən adlardan və ləqəblərindəndir. Onların bütün əməli haqqdır. Amma Əmə bəqiyetu'l-firaq fa innaha dalle tu'dlla. Qalan firqələr isə zəlalət içindədir və başqalarını da azdırırlar. Kəma axbara nəbi sallallahu alayhi və sallam fi hadis iftiraq al-umam. Necə ki, peyğəmbər sallallahu alayhi və sallam ümmətlərin parçalanma hədisində, o bəradə olan hədisdə buyurub وستفترق امتي على 73 فرقه كلها في النار الا واحده دير mənim ümmətim 73 firqəyə ayrılacaq, bölünəcək. Onların hər biri hamısı oddadır yalnız birindən başqa. Qalu men hiya ya Rasulullah? Dedilər soruşdular ondan ki, o hansı firqədir, o ki, hansıdır ey Allahın elçisi? Qala el-cemaa. Peygəmbərə salımsa dedik ki, cemaat. Ona görə də haqq əhli özünə hansı ləqəb deyir? Əhlüs sünnəti və cemaat. Peygəmbərə salımsa sünnəsi sünnəsi ilə gedənlər və cemaat şəklində olanlar, cemaat. Bu hədisdən götürülərir. Ona görə başa düşürük ki, bu ad Əhlüsünnə və cemaatə hansı ki, qədim alimlərdən tutmuş bu adı özlərinə veriblər, səhabələrdən başlayaraq özlərinə Bu, adı, bu ad əhlüsünnə adını veriblər. Bu ad haqqdır, hədislərdən götürülmüş. Adlar adlardır. Hədihi riwayatu səhihə. Hədihi cemaatun najiyatu və mansuratu. Deyir ki, bu riwayat səhihdir və bu cəmaət kimdir? Qurtulan və kömək olunan, Allah tərəfindən kömək olunan tayfadır, cemaətdir. Wa mal isnatani və 70 firqə, fə hiya xasira. Qalan 72 firqə isə uduzan xüsran içində olan firqələrdir. Hədi hil məsələtu salise at-tavaṣṣub al-haqq. Bu 3-cü məsələ idi. Bir-birinə haqqı tövsiyə etmək. Yəni dəvət. Wal haqqu kəma qulnə ma qama adəlilu alayhi min kitabin aw sunnatin aw icma'in min salaf al-umma. Haqq nədir? Quranına, sünnədən və ya ümmetin sələfindən sələfinin icmasından dəlili olan şeydir. Yəni bir şeyin bu 3 şeydən birindən dəlili varsa, o da haqq. Yoxdursa o haqq deyil. Aydındır? El-mesələtü rabiə, 4-cü məsələ, şahiduha hə, adunhu vadiha. Hə. E, şeyx deyir ki, 4-cü məsələ hansı idi? Səbir e, idi. Onun deyir, dəlili bu Əsr surəsində. Deyir, məncə, yəni açıq aydındır. و يتواصلون بالصبر. sonuncu bir-birlerine səbri tövsiyə edərlər. Bu <hazı> hadisə, əhləs-sünnə və əhləs-sələf-in tələsmədiyini göstərir. Burada nə işarə var? Ona işarə var ki, əhləs-sünnə və əl-cemaa və sələf əhli tələsmirlər. <hazı> və onları tələsiklik və aşırılıq tutmur və onlar ağıllarını itirib çaşqınlığa düşüb, yəni bir-birlərindən uzaqlaşmırlar. Yusibaduhum badam bisabr. Onlar bir-birinə səbri tövsiyə edirlər. Və analuhum mayanaluhum min al-əzə və məa hada yəsdirun və yəsadirun və təvaṣalun bisabr. Onların başına gələn əziyyət başlarına gəlir. Keçən dəfə də dedik ki, elə bir dəvət eləyən yoxdur ki, haqqa dəvət eləyən onun başına əziyyət müsibət gəlməsin və bu gəlir, lakin onlarla eynilər, səbir edirlər və bir-birlərinə səbri tövsiyə edirlər. Və səbr lüğətan al-habs və al-mənə. Səbir ərəb dilinin ərəb dilində əslil, yəni sözün əslinin mənası odur ki, həbs və saxlamaq, mane olmaq. Sabr səmir mənasının sözünün mənası həbs eləmək, saxlamaq deməkdir və istilaha termin olaraq dini termin olaraq isə huwa habsul lisan anit tashki və tasaxut hə, istilah olaraq termin olaraq səbir dili şikayət etmədən yəni əsebləşib əsebləşmədən bel belə deyə saxlamaq, həbs eləmək və nəfsə anil jazə həmçinin nəfsi Yəni qarışıqlıqdan, çaşqınlıqdan, səbirsizlikdən həbs eləmək və al-cawarihi an latm al-hududi və şaqq al-juyubi və nəh bi zalik min al-qabahi al-munafiyati li's-sabr. Məhəmmətün əzaları da üzü cırmaqlamaqdan, paltarı cırmaqdan və sائر səbrə zidd olan, səbri aparan pis əməllərdən əzaları qorumaqdır. Yəni səbir demək istir ki, biz dedik ki, lüğəti mənası saxlamaq, həbs eləmək idi və dini mənası isə, yəni dində termin olaraq onun mənası da nədir? Həm dilinizi saxlamalsan, həm nəfsinizi saxlamalsan, qəlbinizi saxlamalsan, həmçinin də əzalarınızı saxlamalsan ki, səbirsizlik eləməyəsən. Aydındır? Və o indi əhl-i şər'i 3 qism və səbir şəriət əhlində 3 qismdir, 3 növdür. Buna diqqətlə fikir verin. Əl-əvvalu sabrun ala ta'ati llahi hatta yu'addiha kamilan aw qaribatan min al-kamal. 1-ci növ, səbrin 1-ci növü Allaha itayətdə səbir eləməyidir ki, onu kamil şəkildə və ya kamilliyə yaxın bir şəkildə yerinə yetirəsən. Yəni səndən namaz qılmaq da səbir istəyir. Səndən oruç tutmaq da səbir istəyir, həcc eləmək də, zəkat vermək də. Bunlar hamısı səndən nə istəyir? Səbir istəyir, səbir tələb eləyir. Liqulillahi taala fettakullaha mastata'tum. Burada Allah Taala buyurub ki, Allahdan bacardığınız qədər qorxun. Bunu bu ayəni nə üçün gətirir? Yəni bayaq dedi ki, ya kamil şəkildə, yəni əda eləyəsən ibadətləri, ya da kamiliyə yaxın şəkildə. Yəni ki, bacarmırsansasa, heç olmasa bacardığın qədər yerinə yetirməlisən, çünki Allah Taala buyurur ki, Allahdan bacardığınız qədər qorxun. Fəyecü və ən yuəddi yəta'ata kamilatan və izə acizə saddədə və qarab. Çalışmal insan çalışmalıdı ki, itayəti, ibadəti kamil şəkildə yerinə yetirsin. Yox bundan aciz olarsa, bunu bacarmazsa, onda yəni bacardığı qədər eləyir. Əhsəni Sabrun an ma'siyatillah hatta yatajannabaha. Sabrın ikinci növü Allah'a günah etməkdən, Allah'a asilik etməkdən səbr etməkdir. Özünü saxlamaqdır. Aydındır? Yəni insan səbr eləməli idi ki, günahlara düşməsin, Allah'a asiliyyə düşməsin. Bu da səbri tələb eləyir. Nəfs çox istəyir, hansısa bir günahı, lakin mömin səbr eləyir. Əs-salisu əs-sabru alə aqdarillah. 3-cü növ səbir də nədir? Allahın qədərinə, Allahın qədərdə yazdığı, başına gələcək, onun xoşuna gəlməyən, müsibət olan şeylərə səbir eləməkdir. Yəni insana bir müsibət baş verir, xəstəlik baş verir və s. buna insan səbir eləməlidir. Wa's-sabru minəl iman bimanziləti r-ras minəl casəd. Və deyir ki, səbrin imana nisbətdə Onun rolu, onun yeri başın cəsədə nisbətdə olan yeri kimidir. <laughs> Faqad zekara Allahu Azza va Jalla 80 dəfə Quranda. Allah Taala səbri Quran-Kərimdə 80-dən çox yerdə zikr edib. Və əgər nəzər tə fil-ənbiya vəl-muslihin vəjdtə ənnəhum əsbaru nnasi ala təbliqid-din və tə'alimihi l-ibadə ala l-vəcḥi s-səḥi. Bədirsən əyər Peygəmbərlərin həmçinin digər islahçıların halına baxsan, görərsən ki, onlar Allahın dinini insanlara çatdırmaqda, Allahın qullarına düzgün şəkildə Allahın dinini öyrətməyi də ən çox səbir edən insanlardır. Demək, burada səbrlə bitirdi. Və səbrin 3 növünü bildirdis ki, birincisi, demək, Allaha itayətdə edilən səbir, ikincisi Allaha yani isyan, yani Allah'a asi olmamakta edilən səbir, üçüncü də Allahın onun başına gətirdiyi müsibətlərə, qədərində olan şeylərə ə, səbir etməsidir. Sonra şeyx buyurur ki, "Wa hadihi al-masailu al-arba'u hiya maratibu jihadin-nefs." Fə insan u cahidu nəfsəhu və deyir ki, bu 4 məsələ insanın Yəni öz nəfsi ilə cihad etməsinin mərtəbələridir. Çünki insan nəfsini bu şeylərdə nəfsi ilə bu şeylərdə cihad edir. Avvalən birincisi: Ələ məриfəti l-huda və dinil-haq. Və o, səbəb-us-saadətə sə fi d-dunyə və l-əxərə. Birinci odur ki, hidayəti və haq dini bilsin və bilsin ki, bu nədir? Həm dünyada, həm də axirətdə onun xoşbəxt olmasına səbəbdir. Xaqqi, sə ki, bilarsa, və bi qədər mə yafutun nəfsə min mərifətə huda və dinə haqiqi, bi qədər mə yafutəha minə səadətə fi dunya və axira. Deyir ki, əgər nə qədər bilərsə, o qədər də dünya və axirətdə xoşbəxt olar. Yəni nə qədər bilməzsə, nə qədər onu bilmək onu keçərsə, yəni bilməzsə, bilməyi ötürərsə, elmi ötürərsə O qədər də onun dünyadakı və axirətdakı xoşbəxtliyindən ötür ötürülər. Yəni o qədər azalar. Fəniyən al-amali bima alləməhullahu minəl-huda və dinil-haqqi hətta la yakuna al-ilm hujjan alayh. Nəfsi nəfslə müharibə etməy, nəfslə cihad etməyi ikinci mərtəbəsi də odur ki, əmələ görə. Əmələ cihad elidir. Yəni nəfsi əmələ əməl elətdirmək üçün cihad eləyir ki, Allahın ona hidayətdən və haqq dindən öyrətdiyinə əməl etsin ki, onun öyrəndiyi elm onun əleyhinə hüccət olmasın. 3-cü mərtəbəsi nədir? Nəfslə cihadın. Fəlsən davətün nəs ilə mə mənnəllahü bihi aləyhi min el-huda və din el-haqq. İnsanlara Allahım ona lütf edib öyrətdiyi, müvəffəqiyyət verdiyi hidayət və haqq dinə insanları dəvət eləsin. Leyenna man da'a ila hudan kana lahu mislu wujudi tabi'ih. Çünki kim bir hidayətə, bir haqqə dəvət eləyərsə, o hidayət yolunda, o haqq yolunda ona tabe olanların onun dalıca gələnlərin əcrindən ona yazılar və onların da əcrindən mükafatına heç bir şey əksik olmayaraq və alayn qusun ucurihi şey onların yəni bunu ediyən, ediyənlərin on dalıca gələnlərin mükafatından əcrindən onsuz da heç nə azalmaz kə men fil hadisə an abi hurayra radiyallahu anhu Ən-Nərsulullah sallallahu əleyhi və səlləm qald, necə ki, Abu Hurayra rəvayət elədiyin hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Mən dəa ila hudan kan lahu min al-əcr misl ujuri man tabiə". Deyir ki, kim bir hidayətə, hidayət yoluna dəvət eləyərsə, onun onun dalıca gələnlərə, yəni ondan sonra bunu eləyənlərə eləyənlərin əcrindən ona da yazılar. لا ينقص ذلك من أجورهم شيئا و onların əjrlərindən bu heç bir şey azaltmaz və mən də a ila zalaletin kan alayhi min al ismi mislu asami man tabi və həmçinin bunun əksi yəni kim bir zəlalətə dəvət eləyər e, kim bir zəlalətə dəvət eləyərsə onu qəbul edib o zəlaləti eləyənlərin günahı ona da yazılar la yanqusu zalalek min athamih şey'a bunu edənlərdən edənlərin günahlarından heç bir şey bu halda azalmaz. Yəni yaxşı bir şeyə dəvət eləyirsənsə kimisə və o onu səndən qəbul edib eləyirsə, öz savabında qazanır və onun savabını sən də qazanırsan. Aydındır, ondan heç bir şey azalmır. Sənə çoxalır, amma ondan heç bir şey azalmır. Həmçinin hansısa bir zəlalətə dəvət eləyirsənsə, günaha dəvət edirsənsə, o günahı eləyir və günahını qazanır, amma sən də onu o günaha dəvət elədiyinə görə onun günahını sən də qazanırsan. Ondan günah azalmır. Wa rabian sabrihi ala ma yusibuhu fi hada's sabil. Deməli, nəfslə cihad etməyin 4-cü mərhələsi də nədir? Bu yolda dəvət yolunda səbir eləmək. Əsseyyəm bi Rasulillah sallallahu əleyhi və səlləm və məmədə qəbləhu minə nəbin vəl mürsəlin vəl mürsəlin və mən caə ba'də nəbin minə səhabəti və əyməti-l-huda ilə l-yom. Və bunu da nə üçün edirsən? Peyğəmbərimizə, peyğəmbərimizi özüvə nümunə gətirərək, həmçinin ondan qabaqki peyğəmbərləri və elçiləri nümunə gətirərək və həmçinin də peyğəmbərimizdən sonra gələn Sallallahu əleyhi və səhabələri və günümüzə qədər olan hidayət imamlarını özünə nümunə götürərək sən dəvət yoluna səbir eləməlisən və nəfsini buna öyrətməlisən, nəfsünə cihad eləməlisən ki, bunu eləyə biləsən. Vəleysel muslimu qasran həmmuu ala hidayat in-nas ala yadih. Deyir ki, müsəlman yalnız Onun əli ilə insanlar hidayət olunsun deyə, yəni onun e, yəni işi gücü, fikri bu olmamalıdı ki, yalnız mənim əlimlə insanlar hidayət olunsun. Bəlihədəm bi təbliqih hujjətillah. E, onun deyir, ehtimam göstərdiyi, onun yəni dərdi səri olmalıdı ki, belə sözləndisək, Allahın hüccətini insanlara çatdırsın. Allahın dinini şəriəti insanlara çatdırsın. Və innəllāha muzhiru dīnih. Çünki Allah muzhiru dīnə və ya dinə, çünki Allah nədir? Öz dinini zahir edən, qalıb edəndir. İmmə aləyedi və ya onun əli ilə o dəvət edən insanın au aləyedi men yətibədə və ya ondan sonra gələnin və ya gələnlərin əli ilə. Amma an yaqsurə həmmə onu ala hidayət insan ala yadə tuna yəfəkrə fi aləvat avatbi fəhəda xəta və qəsur yox insanın yalnız öz əli ilə hidayət olmaz insanların öz əli ilə hidayət olmasını çalışarsa ki mən bu gün dəvət elirəm və çalışıram ki mənim sözlərimlə mənim yazdığımdan insanlar ə, hidayət olunsunlar yalnız buna çalışır deyir bu nədir və gələcək barədə fikirləşmir ki, gələcək bəlkə indiki yox mən mənim əlimdə yox mən ölüb gedəndən sonra e, insanlar hidayət olunacaq. Yəni bunu fikirləşmirsə deyir bu xatadır. və navislidir. Doğrudan da bu gün dəvətçi özü də e, ən əxüsüs də bizim zamanımızda ki, hər şey dərsləri yazılır, kitabları yazılır və sair illərlə onlar inşallah ki qalacaq. Sən bu gün dəvət edirsənsə, sənin dəvətinə əgər ə yani fikir verən yoxdursa, məqbul edən yoxdursa, sənin dediyin haqqı o demək deyil ki, heç vaxt olmayacaq. Bəlkə də sən ölüb gedəndən sonra illər sonra, əsrlər sonra Allah təala sənin elədiyinin səbəbi ilə sənin əlinlə yenə də onlara, kimlərəsə hidayət verəcək gələn nəsillərə hidayət verəcək. Necə ki bu bir çox alimin başına gəlib ki, yaşadığı zaman da heç kim onu tanımayıb, heç kim qəbul eləmiyib və çox az bir hissə onu qəbul eləyib, amma öldüyündən sonra günümüzə qədər və inşallah ki e, daha çox əsrlər boyda onun kitabları, onun əsərləri oxunur, sevilir və hər gündə minlərlə, milyonlarla dəfə onlara rəhmət oxunur. Sonra şeyx davam eləyir və deyir ki, qala al-musennif rahimahullah, qala al-şafii rahimahullah, لو ما أنزل الله حجة على خلقه إلا هذه السورة لكفتهم. Müəllif deyir ki, İmam Şafii Allah ona rəhmət eləsin deyib, əgər Allah öz məxluqlarına bu surədən başqa bir hüccət göndərməsəydi, bu surə onlara kifayət elərdi. Əş-Şərh şeyx şərhdə deyir ki, "هذا القول بعض مشايخنا يرى أن في نسبته إلى الشافعي نظرا". Deyir ki, bəzi şeyxlərimiz bu sözün Şafiyə nisbət olunmasına olunmasında şübhə ediblər. Və burada haşiyədə gətirir ki, bu söz, bu sözə oxşar bir sözü ə, İmam İbn Kəsir Şafidən nəql nə edib, ona nisbət eləyib ki, o da hansı sözdür? La vasiəthum. Yəni İmam Şafidir ki, insanlar bu surənin surə barədə fikirləşsələr, tədəbbür eləsələr, onları əhatə eləyər, yəni onlara bəs eləyər. Yəni görürsüz oxşar sözdür, amma o, o söz deyil. و لم انقف عليه في كتاب من كتب الشافعي فشيخ ابي الديركي من امام الشافعي كتباردا بو سوزا راست گلمميشم مع ان البحث قليل لكن دير بير طرفندن ده يعني اختار اختارماغم ازد يعني چوخ اختارماماشم وحجت الله قامت على الخالق بغير هذه الصوره دير كي الله ن حجته تگچه بو سوره لن قاطمي انسانلرا باشقا سورالرلن ده qəlb və hadə və ala fard sıhhati hadə qouli ani Şafii rəhməhullah fə inni hadi surətə ala qasr lafziha fəqad iştaməlat ala al-maani al-vasiə deyir ki əgə qəbul eləsək ki İmam Şafii yenə bu sözün İmam Şafiiyə nisbəti səhihdir İmam Şafii də oradan da bu sözü deyir deyir yəni bu ola bilər çünki bu surə baxmayaraq ki ayələri qısadır bir çox geniş mənalara davamət eləyir, geniş mənaları özündə şamil eləyir. Və sonra da deyir ki, və ma ahsana ma qalehu al-imam al-allama Sheikh Muhammad ibn Usaidimin rahimehullah. Deyir ki, Sheikh ibn Usaidimin Allah ona rəhmet etsin, nə gözəldib. Yəni bu bu barədə görün nə deyib. Muradu rahimehullah, an hadhihi as-sura kafiyatan lil-xalq fi al-hassa ala al-tamassuk bidinillah bil iman wa amal wal amal ssalih wad da'wati ila Allah was sabr ala dhalika wa laysa muradu an hadhihi as-sura kafiyah lil khalq fi jami' as-shari'ah ibn samir rahimahullah deyir ki imam şafii'nin məqsədi bu sözü deməkdə odur ki yəni bu surə insanlara yəni Allahın dininə iyəbşməyə imanla salih əməllə Allaha dəvət etməklə və bu yolda səbir eləməklə Allahın dininə yapışmağa rəğbətlendirmək üçün kifayət eləyir. Aydındır? Tironu məqsədi o deyil ki, bütün şəriətdə bütün şəriət mövzularında bütün şəriətdə kifayət eləyir bu surə. Yəni İmam Şafii orada deyir ki, Allah Taala əgər bu surədən başqa bir şey nazil eləməsəydi, bu surə e, insanlara hüccət olaraq yetərdi. Və Şeyx ibn Useymin deyir ki, onun məqsədi o deyil ki, yəni bütün məsələləri, bütün şəriətdən hüccət olaraq yetərdi, yox. Yəni bu surədə qeyd olunan məsələlərdə elm, əməl, dəvət, səbir məsələsinə rəğbətlendirməkdə kifayət eləyərdi bu surə. Başqa surələr olmasa idi belə. Aydındır? Qultu Şeyxübeyr deyir ki, deyirəm Və mimmə təzəmmənətə-hüsurə minə-al-maani, ma təzəmmənətə min husnül-aaqibəti li-ehlil-i-iman və təhzir min sūil-aaqibəti li-ghayril-him. Busulə də deyir, həmçinin nə var? İman əhlinin gözəl sonluğu, gözəl aaqibəti və həmçinin onlardan başqa, yəni iman əlindən başqalarının pis aaqibətindən çəkindirmək var kəmən an fiha tənvih bi-du'at ila Allah ala basira və anhum mutamayyizun mutamayyizun an ghayrihim. V həmçen bu surədə nə var? Allah'a basirat üzərində dəvət eləyənlərin şəhninin qaldırılması, onlara tərif, onları əzəmətləndirmək var. V onların başqalarına fərqli olduğunun qeydi var. V zalikum anhum yetawasawna bil-haqq və yetawasawna bis-sabr. <Sə> vəlis indəhüm şətətun kəl firq kəl firqəz zallə bu da nədir onları fərqləndirən nədir onlar bir-birinə -biri, bir haqqı və səbri tövsiyə eləyirlər və onlarda başqa firqələrdə olduğu kimi bir-birindən uzaqlaşmağı yoxdur simətuhüm əzifə fi məvdiə və quvvətu fi məvdiəhə deyir ki onların əlamətləri yəni bu Qurtulmuş firqənin iman əhlinin əlamətləri nədir? Öz yerində mülayimlilik etmək, yəni yeri gələrsə mülayimlilik etmək, yeri gələrsə şiddətli olmaq, sərt olmaq. Fəhum <gürtüləzə> yetəmeyzun bid-da'wati ila Allahi bil-hikmeti wal-me'izatil-hasenati wal-mucahadelati billati hi ahsan. Deyir ki, və onlar dəvətdə nə ilə fərqlənirlər? Allahə dəvətdə nə ilə fərqlənirlər? Hikmətlə, gözəl nasihat muazə ilə həmçinin gözəl üslubla, yaxşılıqla mücadilə mübahisə etməklə. Necə ki keçən dərsdə götürmüşdük. Yəni onların dəvətdə yolu üsulu budur. Və hər ravihun fi sirati sahabə və təbiin və man ba'dəhum min əyma-tül huda. Və bu da səhabələrin, təbiinlərin və onlardan sonra gələn hidayət imamlarının sirasında yolunda açıq aydın görünür. ve bununla da biz bugünkü dersi e, bitiririz. Vallahu alem ve wa sallallahu ve sellem ala nebiyina Muhammed.